Gəncədə 8 noyabr zəfər gününə həsr olunan Yunan-Roma güləşi üzrə açıq birincilik keçirilib. Yeni yetmə güləşçilər arasında baş tutan yarış yerli Olimpiya idman kompleksində yerləşir. 200-dən çox idmançının qatıldığı birincilik açıq xarakterli olduğundan Nizami yurdunun güləşçiləri ilə yanaşı Bakı, Şuşa, Balakən, Göyçay, Mingəçevir və Şəmkir pəhlivanları da döşə üzərinə çıxıblar. 3 gün davam edən mübarizələrdə 6, 7, 8 yaşlılar 11, 9, 10, 11 yaşlı güləşçilər isə 12 kilogram çəkidən qalibi mənləşdiriblər. Sonda yer tutan medal və diplomla təltif edilib.